اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين. واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد, سلام عليكم أعزائي الأزرميز. Bir daha sizi Eşk vilayeti verilişinde hoş gördük. Allah Teala zamana imamına zuhurun təcil eləsin. Bizi o zuhura əməli şəkildə hazır olanlardan qərar versin. Zuhuru yubadan günahlarımızı bizə əff eləsin və günah etməməyə bizə fərasət inayət eləsin. Bu əziz axşamda Hazret İmam Zeynül Abidin aleyhisselamın, İmam Səccad aleyhisselamın şəhadət gecələridir. Allah dünyada ağanın azad şəkildə ziyarətin, ahirətdə şəfaətin bizlərə ruzi nəsib eləsin inşallah. İmam-ı Səccad aleyhisselamın sirəsindən, yolundan bugün inşallah bir nöqtəni ərz edəcəm ki, bəzən bunlar təhlil olunmayıb. Bəzi rivayətlərə əsasən bilirsiniz, İmam-ı Səccad aleyhisselam özü Kərbəla qəhrəmanlarından biridir. Yəni gözü ilə Kərbəlanı görən və eləcə də Kərbəladan əsirlər kərvanın üstündə 22 gün Kufədən Şama, Şamdan Kərbəlaya, təzədən Kərbəladan Mədiniyə gedən həm zamanın imamı idi, həm də kərvanın böyüyü idi. Alullahın, Peyğəmbər ballarının böyüyü idi. Bəzi rivayətlər əsasən imamın şəhadəti 3 tarixə deyiblər, 12-si, 18-si və 25-i Muharrəm. Onda olduğu kimi imamın haqqı indi də tanınmıyor. İmam Səccad Aleyhisselamın haqqı mübhəm qalıb. Əgər desələr ki, imamlardan ən məzlum kim olub, ən çox haqqı tapdalanan kim olub, heç düşünmədən birinci diyarı İmam Zeynül Abidin Aleyhisselam, sonra İmam Kazım Aleyhisselam. Kərbəladın sonra ağanın 34 il ömrü olub, 34 il ömür Kərbəla hadisəsindən daha faciəli və ağır keçib. Əgər diqqət edəsək, imamın bəzən biz cürbəcür adlar deyirik, bimar Zeynül Abidin aleyhisselam. Bimar sözü fars sözüdür, xəstə deməkdir. Bir adam 3 gün Allahın hikməti ilə Kərbəlada xəstə olduğuna görə imama heç bimar ləqəbin yapışdırmaq düzdürmü? Bu sözü imamın belə deyə, məqamına yaxşı olmayan sözdür. Əgər kimin də dilində varsa, bunu deməsin. Desin, Həzrət İmam Zeynül Abidin. Ümumiyyətlə desin, İmam Zeynül Abidin əsəlam. Bimar Zeynül Abidin sözünü demək düz deyil. Amma bimar, oturan, sakit oturan, bəzi sözlər deyib və imamın barəsində. Mən istədim bu gecə bunu açıqlayaq ki, inşallah. Əvvəlcə bunu başa düşmək için imamın yaşadığı dövrü xarakteriz eləmək lazımdır ki, imam hansı dövrdə yaşayıb. Həmin 34 illik dövrü imamın 6 dənə Əməvi və Mərvani xəlifələrinin dövrünə düşüb. Təsəvvür edin, Əbdülməlik ibn Mərvan kimi çox dinsiz bir adamın, zahirdə müsəlmanların güya xəlifəsi idi, amma İslamdan ömründə əsər əlamət olmayan bir dənə məlunun vaxtında imamın ömrü olub. Və Mərvanın, Əbdülməlik ibn Mərvanın ən böyük cinayətlərindən biri Həccac ibn Yusifi İraqa hakim təyin eləməsi idi. İraqda hakimiyyəti dövründə 90 min Əli Əleyhisselamın tərəfdarının başını kəstirib. Kümeyli ibn Ziyad, biz ki Kümeyli duası oxuyuruq, Kümeylin başını qoyun başı kimi kəstirib. Əli Əleyhisselamın qulamı xidmətçisi Qəmbərin başını Həccac kəstirib. Səid ibn Cübeyrin başını Həccac kəstirib və beləcə 90 min şəxsin Əli şiəsinin başını kəstirib. Ömər ibn Əbdüləziz, Əməvilərin 8-ci xəlifəsi, Həccac barəsində belə bir söz deyir. Deyir, Ləv caət kullu ümmətin bi xəbirtihim və cina bi Həccac ibn Yusif ləğələbnahum. Bütün dünya ümmətləri, öz xəbis adamların, pis adamların gətirsələr, yıxsalar bir tərəfə, biz tək Həccacı aparsaq, öz nəslindən daha, biz təkcə Həccacı aparsaq,
biz o tək Həccazla onların o pislərinə qalib gələrik ki, yəni bunun pisliyi dünyanın bütün pis adamlarının pisliyindən çox. Belə bir şəxs Əbdülmelik ibn Mervanın valisi idi. Və Məkkiyə gedir Əbdülmelik. Həcc vaxtı təvaf, ehram libasını geyinir, həcci yerini edirsin. Bir dəfə, iki dəfə Kəbənin başını təvaf edəndən sonra çıxır. Deyirlər ki, təvafı başa vur. Sonra ehram libasından çıxır. Deyir, bu libastan da, bu təvafdan da, bu namazdan da zəhləm gedir. Mənim xoşum musiqidən gəlir. Peyğəmbər şəhərin o qədər musiqini yaymışdı Əbdülmelik ibn Mervan, məlun ruhlar ölmüşdü. Əzlən Peyğəmbərimizin sözüdür. Ruhu öldürən bir neçə amil var. Onlardan da biri haram musiqilərə qulaq asmaqdır. Şərab haramdır, amma şərab içəni haram, məst edir. Musiqi, haram musiqi eyni zamanda 1 milyon adam eşitsə, hamısı məst edir. Çünki ayıq adam oynamaz ki, adam məst olur, idarəsini itirir, düşür ortaya oynamağa. Əbu Hazim deyir, Əbdülmelikin dövründə, həmin dövrdə insanların ruhları ölmüşdür. Bu cümləni tarixdən oxuyandan sonra mənim diqqətimi cəlb elədi. İstədim Quran-ı Kərimdən müraciət eləyəm. Görüm ki, yəni ruh da ölərmi? Hədis varımızdır, Şeyx Səduq Xısalda Allah rəhmət eləsin gətirir. İmamdan buyurur ki, bədən üçün neçə hal varsa, ruh üçün də o cür hallar var. Yəni bədənin sağlamlığı, xəstəliyi, boyaqlığı, yatmış halı var. Ruhun da o cür halları var. Quran-ı Kərimdən mən sadəcə ayələri izahsız oxuyaram siz əzizlərə ki, ruh yəni necə ölər? Əbu Hazib deyir, Əbdülmelikin vaxtında ruh ölüb. Bu sözü gərək əvvəl açıqlayaq, sonra keçək. Görək bugün, yəni baxın 12 İmam 12 saat, yəni 12 özü bir dənə önəmli rəqəmdir və zamanımız 12 imamdan asılıdır. Yəni bizim yaşadığımız dövr 12 imamdan birinin zamanı ilə eynidir. Mən bugün İmam-ı Səccad Əleyhisselamın həyatını oxuyanda görürəm ki, zamanımız İmam-ı Səccad Əleyhisselamın dövrünə çox oxşayır bugün düşdüyümüz durum. O mənada ki, Qurani Kərimdə Mütəffifin surəsində Allah Təbarək və Teala buyurur, kəllə bəl rana alə qulubihim ma kanu yəksibun. Günahlar onların qəlblərin paslaşdırıb etdiyi günahlara görə qəlb paslanır. Demək qəlb də paslanırmış. Quran buyurur, sirklənirmiş, bulaşırmış. Allah pak ruh, pak qəlb verir. Ruh da bulaşırmış. Birinci bu ayə, bulaşmaq, paslaşmaq. İkincisi biz Ali İmran surə 8-ci ayədə oxuyuruq. Rabbena la tuzigh qulubana ba'de iz hedeytena ve hab lana min ladunke rahme inneke entel vehhab. İlahi bizi hidayet edəndən sonra qoyma qəlbimiz azğınlığa düşə. Sən demə ruhun azmağı da varmış. Yəni yol bir dənədir Rəhmanı yol. Allaha tərəf gedən yolla getməsə qəlb azır, ruh azır. Sonra Münafıqun surəsi 3-cü ayə münafıqların barəsində Allah Teala buyurur. Fətubə alə qulubihim fəhum la yu'minun. Onların qəlblərinə bədbəxtlik möhürü vurulub. Onlar iman gətirməyiblər. Qəlbə möhür vurulurmuş. Danışılan sözü görmürmüş, eşitmirmiş, haqqı görmürmüş, haqqı düşünmürmüş. Sonra Bəqərə surəsi 8-ci ayədə bunlar hərəsi izaha ehtiyac var. Amma mən tez-tez deyirəm, mövzumuz ayrıdır. Bəqərə surəsi 8-ci ayədə Allah Teala buyurur: "Xətəməllahu alə qulubihim və alə səmihim və alə əbsarihim qışaba." Allah onların qəlblərinə möhür vurar. Tübiədən sonra xətəmə gəlir. Bir dənə bədbəxtliyi möhür vurur, bir dənə xətm olunur. Daha qəlbin qapıları kilidlənir, ora yol heç nə haqq tapa bilmir. Fəvəylül qasiyyəti qulubuhum min zikrillah. Və bir də Zümər surəsi 22-ci ayədə gəlir insan qəlbi o cür ola ola, gəlir daşlaşır qəlb. Qəlb daşlaşandan sonra bilirsiniz, Qur'an-ı Kerim Rum surəsi 52. İnneke la tusmi'ul mevta. Ya Peygamber sen da qəlbi daşlaşandan sonra, möhürlənəndən sonra bu kafirin
Bunun o sən eşitdirəməzsən, sən eşitməzlər ki bu. Deməli paslaşma, azma, bədbəxtlik möhürü, sonuncu möhür və daşlaşma sonda artıq tusmül mauta vuran onları ölü adlandırır. Ruhun da ölümü varmış. Ona görə Əbu Hazib deyir, Əbdülməlik ibn Mervanın vaxtında cəmiyyətin ruhu ölmüşdü. Niyə ölmüşdü? Çünki həddən artıq musiqini ifrat həddə Peyğəmbər şəhərində, Mədinədə inkişaf elətdirmişdi. Peyğəmbərin şəhəri idi, vəhi gələn şəhərdir. Peyğəmbər oradan dünyaya İslamı yayıb Mədinədə, amma Mədinəni Əbdülməlik eləmişdi. O vaxtın indinin o bəzi belə deyək xalq artistləri kimi bizim milliliyimizdən, dinliyimizdən uyğun olmayan şəxsləri çıxardılar qabağa. Xalq adamı kimi, xalq artist kimi təqdim edirlər. O vaxtda Peyğəmbər şəhərində Ayşə Təlhə qızının, yəni bu Peyğəmbər xanımı Ayşə deyil, nə də Təlhə o Əli ə.səlamın süfeyində döyüşdüyü Təlhə deyil. Bu bir adam addı. Ayşə Təlhə qızının bu adda bir müğənni vardı, musiqi oxuyan vardı, mahnı oxuyan vardı. Mədinədə musiqi karnavalları keçirdirdi. Peyğəmbərin şəhərində, Peyğəmbər məscidinin yanında konsertlər verirdi. Şamda yox ha, Şam ola bilər Peyğəmbər belə deyə Əhl-i Beytin görməyib. Amma Mədinə Peyğəmbərin şəhərində, Vəhi şəhərində musiqi konsertləri keçirilirdi. Heç bir alim, heç bir mömin də etiraz edə bilmirdi. Mən bayaq elə belə demədim ki, bizim zaman İmam Səccad Əleyhissəlamın zamanı oxşayır. Bu günləri elhamdülillah alimlərimiz var. Müminlər də şükür Allaha var. Namaz qılanlarımız da var. Allahı tanıyan müsəlmanlar da var. Amma bizim küçələr şərab dükanları ilə doludur. Hər küçənin başında. Kitab evi tapa bilməzsən, şərab evi doludur. Sonra harda azan səsindən 5 dəqiqə azan səsindən narahat olurlar. İmam Hüseyn Əleyhisselamın əzadarlığından narahat olurlar. Amma bazarlarımız, küçələrimiz tamam musiqi səsidir. Bundan ötürü televizorlarımız belə deyək, tamam bizim mediamız musiqidən ibarətdir. Bu artıq heç kimin etiraz edəcəyi səviyyədə deyil. Yəni həddini aşıb. Etiraz eləsək də, yəni o istədiyimizi ala bilməli. Amma çarəsini inşallah sonda deyəcəm inşallah. Bu İmam Səccad Əleyhisselamın yaşadığı zaman mədəni cəhətdən, mədəniyyəti bu vəziyyətdə idi. Mənəvi cəhətdən zaman bu cürdür. Bir tərəfdən də məzhəbin daxilində imamı tanıyanlar məzhəbin daxilində problemlər yaranmışdı indiki kimi. İndi Əmirülmöminin şiələri, Əhl-i Beytsevərlər parçaları neçə yerə? Bir-birin kafirdən bədtər görürlər. Hərə bir damğa vurur birinə, sərf eləməyən adama. Arxasında Yəhudi durub, din düşməni durub. Bir də görürsən dil alimlərin başlayırlar əks təbliğatını heç bilinmir. Bu təbliğatın kökündə kim durub? Şiələr də düşür o küyə, başlayır bir alimi gözdən nəzərdən salmalı. Baxın, məzhəbin daxilində münhərifli yaranmışdı. Elə indi də var bu. Münhərifli nədən ibarətdir? İmamın dövründə, İmam Zeynəlabdin İslamın dövründə sufilər yaranmışdı. Sufilər, münhərif, yolun azmış sufilər yaranmışdı. Bəli, bugün imama xəstə, sakit, oturan, dua eləyən imam deyirik. Amma belə zamanda imamın cihad taktikası vardır, cihad yolu vardır. Allah rəhmət etsin, Şeyx Tusi yazır, İmam Səccad Əleyhisselamın 170 dənə şagirdi yetişmişdi. İmam əgər bir tərəfdən dua ilə vəzifəmizi deyirdisə, bir tərəfdən isə gedib bazardan əlinə düşən pulu qul alırdı, gəlirdi ağa yetişdirirdi onu. Yetişdirirdi hazır kadr kimi verirdi cəmiyyətə. İmam dərəcəsi görən gedirdi imamətin, əxlaqın yayırdı. İmam Səccad Əleyhisselamın 170 şagirdlərindən məsələn hazır imamətin əlində yetişən kadr Əbu Həmzə Sumali Allah rəhmət eləsin. Əba Xalid Kabuli, Əfqanistanın Kabulünün Əba Həmzə Sumali duası var Məfatih Cinanda. Biz deyirik İmam Cəfər Sadıq Əleyhisselamın və İmam Baqir Əleyhisselamın vaxtında İslam mədrəsəsi inkişaf elədi. Yəni elm inkişaf elədi. Baqir-ül-ülümdür İmam Baqir Əleyhisselam. İmam Cəfər Sadıq Əleyhisselamın 4000 şagirdi oldu.
Ama bunun bir nevresini İmam Zeynül Abidin Aleyhisselam koydu. 170 tane şagirdi. Hemen Ebu Hamza Sumali İmam Seccad'ın yanında ders almış. Geldi İmam Sadık'a kadar ağanın şagirdlerinden oldu. Bəli. İmam Sadık Aleyhisselam'ın vaxtına çatanda artık Kur'an tefsiri deyirdi, dersi deyirdi Ebu Hamza Sumali. Ve bir nöqtədə var ki, İmam Səccad aleyhisselam o vaxt deseydi ki, mesela çıkıp danışanda deseydi babam Ali aleyhisselam belə deyib, babam İmam Həsən belə deyib, babam İmam Hüseyin aleyhisselam deyib, kabul edemezler. Bilirsiniz niye? Ona göre ki, həmin zamanda Muaviye bir rəsm koymuştu. Ömer İbni Abdülaziz'in vaxtına kadar bu rəsmiyyat devam edirdi. Ali aleyhisselama mənbərlərdə təhqir deyirdiler. İmam necə desin bir şəxsi ki cəmiyyət təqrir eləyir, necə desin atam Ali belə deyib, atam İmam Həsən, İmam Hüseyin belə deyib, İmam Hüseyin Aleyhisselam'ı təzə öldürüblər, necə onun sözünü qəbul edir? İmam ona görə başladı Qurandan istifadə etməyə, ancaq Quranla təbliğ aparmağa. Allah Resulü Quran və Əhl-i Beyti bahəm deyib. İmam Əhl-i Beyt qəbul olunmadığına görə, hətta Əhl-i Beytin haqqın belə Qurandan başladı müdafiə etməyə. Ona göre imamın böyle bir hadisi var. Lo ma tema beynel meşrik vel mağrib mestavhaştu ba'de en yakuna ma'iyel Kur'an. Eğer meşrikle mağribin arasında Kur'an'dan başka hepsine kalmasa benim korkum yoktu. Kur'an varsa yanımda besim. İmamın sesi de güzel olur. Bəzidir. İmam Zeynül Abidin Salam'ın sesi de güzel olur. Eşiden imam ucadan avazla okuyordu. Eşidenler gəlib dururlar imamın yanında qulaq asırlar. Niyə səsini oxuyurdu? Çünki həmin zamanda bayaq dedim, cəmaat musiqiyə çox meyil eləyirdi. İmam da onları o məclislərdən ayırmaq üçün səslə oxuyurdu ki, gəlsinlər imamın yanına, imamın bərəkətindən istifadə eləsinlər. Quran məclisləri, roza məclisləri, əza məclisləri, mərsiyə məclisləri əslində haram məclisdən cəmiyyəti ayırmaqdan ötürüdür. Gəlib bizim dini məclislərimizdə də artıq belə deyək, musiqi əgər işlənirsə, haram gəlib orada çıxırsa, demək biz cəmiyyəti müvəffəq olamadıq ki, haramdan ayırmağa. İmam Səccad Əleyhisselamın təbliğat yolunun, taktikasının biri dedim Qur'anlandı. İkincisi də İmam Səccad Əleyhisselam axı bizim təbliğat yolunda əmr ve məruf var imizdi, sonra nəhyəz münkər. Əmr ve məruf nəhyəz münkərdən qabaq gəlir. İmam nəhyəz münkərdən qabaq əmr ve məruf edir. Yəni, yaxşılıqları öyrədirdi. Zaten yaxşılıqları öyrənən pisliklərdən çəkinəcək. Biz bu günləri məsələn birinə deyirik şərab içmək, qumar oynamaq, zina eləmək. Amma bundan əvvəl məsələn namaz qıldıra bilsək birinə, namaz kılsa zaten onları atacak. Demek ki, evvelce yaxşılığa davetli, sonra pisliklerden çekindirmeydi. Bir adam namaz kılsa inşallah bir hanım hicab da giyecek. Biz onun o pisliklerden çekindirmeyden evvel yaxşılıkları sevdirmeliyiz ve başa salmalıyız. Belə vaxtda imam Kur'an'ı təbliğ edirdi. İndiki kimi bu, o vaxtda vardı. İmam sözünü kabul edemirler, Peygamber sözünü kabul edemirler. Kur'an'da var ya yoktu. Ancak Kur'an'da var yok. İmam hatta imam canlı Kur'an'dı İmam Zeynül Abidin. Neden imamlarımız Kur'an'ın canlısıdır? Onun danışığıyla Kur'an'dı. Hərəkatı Kur'an'ın özüdür. Ama imam bir dənə mübarək kəlam deyəndə de yanında tez ayəni deyir ki, yani belə deyək, kəlamına kölgə düşməsin. Demesinler hana bəs Kur'an'da. Mesela Hazretin kəlamlarından var buyurur ki, Leysa leke en teg'ude ma'men şi'te. Her adamla oturup durma deyirdi. Derhal ayasını okuyordu. Müminin gereği mövqeyi bilinə, biliyək ki, hansı tərəfdəyəm. İmam dalıca bu kəlamın En'am suresinin 68. ayasını okuyordu. Ve la teg'ud ba'de zikra ma'qavmiz zalimin. Şeytan eğer seni yolundan çıxarıbsa, gidip pis adamlarla, əqidəsi xarab adamlarla oturup durursansa, ya dua düşen kimi onlardan ayrıl. Kur'an emri. Pis adamlarla oturup durmayın. Veyahut da başka Müddessir suresinde Allah Teala buyuruyor ki, cehenneme düşenler diyecek ki, biz pis adamlarla yoldaşlık eləmişik. Furqan suresi 27. ayada diyor ki, yavma ya'addu zalim ala yedey.
Zalim qiyamət günü özəllərin çeynəyəcək, deyəcək, ləməttə qız fülanən xəlilə, mən kəş fülancasından dost olmayıdım. Bəli, həm də bir tərəfdən hər işdə Quranın əsaslanmanı imam bizə təbliğ edir. Məsələn, buyurdu, leysələkə ən təkəlləmə, tətəkəlləmə bimaşı etə. Hər istədiyi də danışma. Gəri adam danışığını da yerini bilər. İmam bunu deyirdi, dalıca da bu ayəni oxuyurdu. وَلَا تَقْفُ مَا لَيْسَ لَكَ بِهِ عِلْمٌ اِنَّ السَّمْعَ وَالْبَصَرَ وَالْفُؤَادَ كُلٌّ اُولَٰئِكَ كَانَ عَنْهُ مَسْئُولًا buyurur ki Hazret Kur'an-ı Kerim'in ayasını okuyor. Yani itikad, danışık ve amelde bilmediğin şeyi danışma. Çünkü kulak, göz, kalp bunlar hamısı mesuldur. Sual olunacaklar, mesuliyet var burada. Cemiyette çetinliklerin hamısı aziz izleyicilerimiz. Məsuliyyətsizlikdən əmələ gəlir. Məsələn, ailə dağılması nədən irəli gəlir? Ailə məsuliyyətini bilməməkdən. Dərs oxumamaq şagird məsuliyyətini bilmir. Məmur əgər işində nöqsanlara yol verirsə, o oturduğu vəzifənin məsuliyyətini bilmir. Bütün sahələrdə məsuliyyətsizlik müşküllərə yol açır. Cəmiyyətdə ümumiyyətlə üç cür adam var. Biri məsuliyyətini bilənlər, biri məsuliyyətin bilməyənlər, bir də məsuliyyətin bilib xəyanət edənlər. Bax, təhlükəlisi budur. Biz baxdığımızdan, eşitdiyimizdən, niyyətlərimizdən məsuluq. İmam-ı Sadıq əleyhissalam, özür istəyirəm bir nəfər imama deyir ki, ağa, mən ayaq yoluna gedəndə ifadəmə görə özür istəyirəm. Qonşumuz musiqisidir, musiqi çalır, mən də orada otururam, özümdən sonra eşidirəm. Həzrət bu ayəni oxuyurdu. Deşitdiyimizdən, gördüyümüzdən, düşündüyümüzdən biz Allah bizi sual eləyəcək. Qulaq asma harama. İmam-ı Səccad Əleyhisselam Qurandan cəmaatın hidayəti üçün birinci istifadə yolun şübhələrə Quranla cavab verdi. Bugün də deyirlər ki, mən bir dəfə bu mövzuda danışmışam, Quranda yoxdur. İtin nəcisliyi Quranda yoxdur. Avropadan götürdüyü hərə bir it balası aldı bucağına, düşdü evdə başladı it saxlamağa. Uşaq da lazım deyil, bir tane it balası götürüp saxlayarak. İt necisdir, hədislərimiz var. Bəs onda Allah Hicr suresi 7. ayda niye göre buyurur ki, Ma atakumur rasul fekuduhu ve ma nehakum fentehuhu. Allah Teala buyurur, Peygamber neyi getirip onu götürün, neyi qadağan eləyib onu da siz atın. Bəs onda bu ayə nə deyir? Peygamber eləyəni biz eləyəcəyik. Peygamberin ağzından çıxıb nə nəcisdir? Pulsuz balıq haramdır, it nəcisdir. Bəs bunları biz Quranın Həşr surəsinin 7-ci ayəsində hara yazaq onda? Hər şey Quranda var. Quranda yoxdur Əli Əleyhisselamın adı. Quran adlar kitabıdır məgər. Bəs qədər Quran-ı Kerimdə Əhl-i Beyt Əleyhisselamın haqqında ayələr var. Quranla, Quranı uzanan şübhələri İmam-ı Səccad Əleyhisselam Quranla dəfn eləyirdi. Vaxtımız burada sona çatır. Əgər olsa bir dənə də cümləni ərz edərəm. Bəsdir. İmam-ı Səccad Əleyhisselamdan biri soruşur. Allah Teala Tövbə surəsinin 111-ci ayəsində buyurur. İnnəllâhe iştirâ minəl-mûminînə enfusahum ve envâlehum yuqâtilûne va'den aleyhi hakkan fit Tevrat vel İncil vel Kur'an. Allah siz niyə cihad eləmirsiniz? Allah Teala Tövbə 111-də deyir ki, cihad eləyənlərin Allah özləri və malların alır, satın alır. Siz niyə cihad eləmirsiniz? Ağa buyurur, onda Tövbə 113-ünü oxu. Gör, müminin sifəti ilə təkcə meydan döyüşməkdirmi? Ət-tayibun, əl-abidun, əl-hamidun, əs-saihun, əl-raki'un, əs-sacidun, əl-amirun, əl-məruf, əl-nahun, əl-münkar. Bu sifətlər də var. Burada verilişimiz sona çatdı, mütəəssifanə. Sözümüz burada qaldı, inşallah davam edərik. Allah hamd eləmizdə Celal hörmətin dünyada İmam Səccad Əleyhisselamın ziyarətini, ahirətdə şəfaətin əlimizdən almasın. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Allahın amanında olasız həmişə.